Ölkədə ADƏV-ə əsasən lahiyəsi uğurla tətbiq edilir. 2024-cü ilin 3 ay ərzində fiziki şəxs olan istehlakçılar tərəfindən ölkə ərazisində pərakəndə ticarət, ictimai yaşayış və tibb fəaliyyəti göstərən şəxslərdən alınmış mallara və göstərilən xidmətlərə görə ödənilmiş ADƏV-in 43.8 milyon manatı qaytarılıb. Bu günədək alınmış mallara görə ödənilmiş ƏDV-nin bir hissəsinin qaytarılması üçün ƏDV geri al portalında 2.7 milyondan çox istifadəçi qeyd olunub. ƏDV geri al layihəsinin tətbiq edildiyi vaxtdan 2024-cü ilin 1 aprel tarixinədək portalda qeydiyyatdan keçmiş istehlakçılara ümumilikdə 1.5 milyarddan çox kasa çeki üzrə 509.5 milyon manat ƏDV məbləği geri qaytarılıb.